Heç kimə deməmişdim, amma illərdir xəyalını qurduğum bir arzumu gerçəkləşdirirəm. Bəli, artıq öz kursumuzu açmışıq. Bura sadəcə mənim üçün bir məkan yox, böyük bir yolun başlanğıcıdır. Tələbəlik illərimdən başlayan müəllimlik yolumda həmişə bu günün reallaşmağını gözləmişəm. Bəzən xəyallarımız alınmayacaq kimi gəlir, amma alınmasının tək yolu davam etməkdir. İnanmaq artıq işin yarısını görmək deməkdir. Kursumuzda şagirdlər üçün xüsusi hazırlanmış dərs proqramı və sınaqlar olacaq. Siz də yeni işimizə dəstək üçün səhifəmizi izləyib yeniliklərdən xəbərdar ola bilərsiniz. Ümid edirəm daha gözəl işlərə birlikdə imza atacağıq.